digər bir şeydir, istiğfar bilən. O səyyidül istiğfar şək yoxdur ki, o üstündür. O üstündür. Çünki bu səyyidül istiğfar adına bax, istiğfarların səyyidi. İstiğfarların səyyidi, yəni edilən istiğfarların ən üstün ağası. Ən əzəmətli istiğfar. Təsəvvür edin, Peyğəmbər sallallahu aleyhi və səlləm bilir ki, kim axşam deyərsə, ölərsə həmin gün cənnətə düşəcək. Kim səhər deyərsə, ölərsə cənnətə düşəcək. Bundan o yanı yoxdur. Seyyidül istiğfar, siz baxın orada olan ibarələrə, doğrudan da istiğfarların seyyididir. İstiğfar Allahdan bağışlanma diləməkdir, düzdür. Qabağında nə qədər günahı etiraf varsa, insanın zəlilliyin etirafı, miskin olmasının etirafı, o daha yaxşı olur. Seyyidül istiğfarda hamısı cəm olub. Allahümme əntə Rabbi. Belədir də dua. Allahım, sən mənim Rəbbimsən. Bağışlanma yoxdur eləm. İstiğfar diləmirsən. İstiğfara gəlib çatana kimi görün nə deyirsən. Allahümme əntə Rabbi. Allahım, sən mənim Rəbbimsən. Bu söz elə-belə söz deyil Allah yanında. Qulsan, deyirsən ki, Allahım, sən mənim Rəbbimsən. Lə iləhə illə əntə. Təsəvvür edin, gör necə yaxınlaşırsan Allaha. Səndən başqa ibadətə haqqı çatan yoxdur. Eytiraf eləyirsən. Xaləqtəni, xaləqtəni, məni sən yaratdın. Bunu Allaha deyirsən. Və ənə əbduk, mən sənin qulunam. Və ənə ələ əhdik və vədik məstətətu. Bacardığım qədər əhdindəyəm sənin. Yəni, gücüm çatdığı qədər. Sonra necədir? Əbu'u ləkə bi ni'mətikə aleyyə və əbu'u bi zəmbi. Əbu'u yəni ətərifu, ətərifu. Ey Allahım, etiraf edirəm, sənin nimətlərin üzərimdə olduqca çoxdur. Və etiraf edirəm ki, günahkaram. Allahu akbar. Bu, istiğfarların seyyididir. Sonra necədir? Fəxfirli məxfirətən min indik. Bağışla məni, məxfirət sənin yanındadır. Yəni, demək istəyirsən ki, Allahım, mənim boynumda olan günahlar ki var, daşıyıram onu, səndən başqa heç kim bağışla bilməz onu. Məxfirətən indik. Yəni, məxfirət səndədir, sənə aiddir. Sən bağışlasan, bağışlayacaqsan. Bağışlamasan, heç kim o günahları bağışla bilməz. Sonra necədir? Lə yaxfiru zunubə illə əntə. Səndən başqa günahları bağışlayan yoxdur. Bu siğə, bu forma istiğfarın, seyyidül istiğfar adlanır. Ona görə adından da bəllidir ki, seyyid. Seyyid, yəni adim. Adamə sözündəndir. Seyyid odur. Yəni, istiğfarların ən əzəmətlisi. Şək yoxdur ki, bundan oyanı yoxdur. İmkan olanda səcdədə, namazlarda bu duanı, seyyidül istiğfarı eləmək olar. Rahat.